Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizə yulaflı, kəsmikli və şokoladlı bir peçenya hazırlayacağım. Bunun üçün bizə əlbəttə ki yulaf, yağ, yumurta, şəkər tozu, kəsmik, şokolad, vanil və qabartma tozu lazımdır. Yulafı biraz rondodan keçirdirik ki, o əzmə halında olmasın, un halında olsun. İndi fərqini göstərirəm sizə. Baxın, bu qədər əzirik, tam una çevirmirik ki, bişirəndə içi-çiy qalmasın. İndi yumurtaları sındıraq. Üzərinə şəkər tozunu əlavə edib qəşəcə çalırıq. Yağımızı yumuşaltdıq. Otaq temperaturundadırsa onsuz da əritmək lazım olmayacaq. Və üzərinə kəsmiyi də əlavə edib onu da hamısını bir yerdə qarışdırırıq. İndi üzərinə yulaf əzməsini tökürəm, bir hissəsini tökürəm. Daha sonra üzərinə şəkərli vanil, bir çay qaşığı qabartma tozu, çox əlavə eləmirsiniz, bir çay qaşığı əlavə eləyirsiniz və qarışdırırıq. Baxın, yulaf əzməsindən haradasa yarım stəkan saxladım. Əgər belə xəmir düzəltsə, bizim peçenyalarımız listimizə yayılacaq. O cürə nazik istəyirsinizsə, yulafını az qoyursunuz. Yox, mənim kimi pryanik formasında almaq istəyirsinizsə, onda yulafın hamısını əlavə edirsiniz və qəşəcə qarışdırırıq. Şokoladı da əlavə eləyək. 76%-lik qara şokoladdır. Şirinisi demək olar ki, yoxdur. Və qarışdırdıq. Həmirimiz artıq hazırdır. Tabağımız hazırdır. Əlimizi biraz yağlayaq və ya elə qaşıqla da götürüb qoya bilərsiniz. Yenə də biraz səliqəli olmaq üçün mən bunları yumurluyum və yığım. İstəyirsiniz, baxın, belə böyük, istəyirsiniz bunu yarıya da bölmək olar. O cürə balaca-balaca, yəni ki, kim necə xoşlayırsə o cürə yumurlasın, yığsın, hamısı bərabər ölçüdə olsun ki, eyni bişsinlər. Baxın, məndə burada neçədir? 11 dənə alındı və indi bunların üstünə bir balaca basacağım, bir balaca, çünki bunlar özləri aşağı çox düşməyəcək, az düşəcək, basmamaq da olar, biraz yayılacaqlar. Mən isə istədiyim formanı əldə elədim. 180 dərəcəlik sobada yarım saada bişirlər. Sobanı əvvəlcədən bir azacıq qızdırmışdım, tam yox, bir azacıq. Ki bu axırda göstərəcəyim sizə o qazmağı, qabığı almaq üçün. İndi bir qaba yığıram ki, onlar soyusun, biraz soğusunlar. Çünki çox istidir, hava da isti, peçenyələr də isti. Görürsünüz, balaca-balaca partlaqları var. O, əgər qabartma tozunu çox qoysaydınız, onda o partlaqlar çox olacaqdı. Və içi də tam üzü kimi qızaracaqdı, quru alınacaqdı. İndi isə artıq biraz soyuyub və mən onları servis tabağına yığıram. Və indi birini bölüb sizə göstərəcəyim. Videonu paylaşmağı, like etməyi, abunə olmayanlar abunə olmağı və zəng işarəsinə basmağınızı xahiş edirəm. Çünki sonra yazırsınız ki, bizə gəlib çatmır videolar. Baxın, üstündə, altında, böyrlərində necə bir qazmaq kimi təbəqə var. İçi isə elə bir ki, içinə ayrıca bir naçinka qoymuşuz. Çox ləzzətli və tamlı bir yulaflı peçenya olur. Siz də hazırlayın. Saat 5-də bir stəkan qatıqla bunu yediyiz, daha nahar eləməsəz də olar. Hələlik isə sağ olun, sağ olun, qalın, görüşənə qədər. Xudafiz.